kliniki tibbi mərkəzdə daha bir xəstə uzun müddət komada qaldıqdan sonra həyata qaytarılıb. Yol nəqliyyat hadisəsi nəticəsində ağır xəsarət alan 30 yaşlı vətəndaş 31 yanvar 2024-cü il tarixində kliniki tibbi mərkəzin təcili və təxirə salınmaz tibbi yardım şöbəsinə daxil olub. Qəbul edilərkən ağır və dərin koma vəziyyətində olan xəstə dərhal süni tənəffüs aparatına qoşulub. Kompüter tomoqrafiyasından sonra xəstəyə beynin sol tərəfində beyin daxili qanama, intraserebral hematoma, kəskin subdural hematoma diaqnozu qoyulub. Xəstə təcili əməliyyata alınıb. Xəstə üzərində sol tərəfli dekompressiv hemikraniyaktomiya əməliyyatını kliniki tibbi mərkəzin uzman neyrocərrahı Nicat Bayramlı icra edib. Reanimasiyadan palataya köçürülən xəstənin vəziyyəti hazırda qənaət bəxşdir. Yaxın günlərdə evə buraxılması planlaşdırılır.